Bugün benim şehrim sözüm, hecem kafiyem ilhamdı. Karabağ Azerbaycan'dı, Karabağ namem ilhamdı. Dağılıp Karabağ üstüne Aran Karabağ yeridi. Sıralandı nesil nesil. 110 milyon halk yeridi. Yuhulu oyak yeridi. Ölkeden ölke yeridi. Haytaktan haytakt yeridi. Dediler möhkem dayanın. Bu defa torpak yeridi. Düz 30 yıl geçir geçti daha. Vakt yeridi. Koşunların kabağında sen yeridin bayrak kimi, Həsən küləklər yaydılar bir ses kimi, sorak kimi, özün de bir silah kimi, sözün de bir silah kimi. Geçsə dildə her tarixi müsahibən səngər idi, yanında xalq bir də vətən. Öz yazdığı bəyanatı, nə millətlər təşkilatı, nə başqa bir diplomatı, bizcə açıp ağartmadı, gündəliyə çıxartmadı, qoşun filan yeritmədi. Bu nüfuzlu şəxsiyyətlər nüfuzlu bir iş görmədi. İşğalçının sustu himayədarları, nə ölmədi, nə itmədi. Zaman zaman sınamışdın sən onları, geyib hərbi pagonları, yox deyənə sən hə dedin. Hökmünü hökmlə dedin, uçan mermiler dilində, səngərdə səngər dilində. Birinci əskər dilində deyilənlər qızdırırdı könlümüzü. Könlümüzdə Ağdam, Şuşa, Cıdır düzü. Könlümüzdə sən, Erdoğan, iki qardaş, iki sirdaş. Türk'ün möhkəm dayaqları, bayrağı və bayraqları, o bir millət, iki devlet, ulu öndərə min rəhmət. Sənin bu zəfər yürüşün, fəlsəfi dünya görüşün, nə istəyir zəmanədən, açıq deyir ya zamandan, cənab Ali Baş Komandan. Böhtandan, yalandan uzaq, bir açıq söz, bir ittifak, ədavət demir, ədalət, tamam real bir cəmiyyət. Kişidən əsil kişilik, biz kişinin öz dilindən işitmişik. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura, öz ordumla. Galip gibi gelmişim. Plutarh'ı çağırıram. Kadim dünyaya üstutu. Qarabağ Azerbaycan'dır deyin. Beni bu söz tutu. O əvəzsiz vəsbelədi ötən hərbi yürüşleri. Azerbaycan ilham olsun. Qoy sonuncu şah əsərin. Milletimin adı olsun. Bu döyüş ovqatı olsun. Onun yaşamaq həvəsi. İlk vətən müharibəsi. Milli birliyə səsləmək gücümüz, birliyimizdir. Bu sözü də belə demək. Əynində əskər paltarı, geyinmədim hər paltarı. Ürəyində məhəbbətin, haqq işində qətiyyətin. Tariximi yazan pozan az olmadı. Başdan divan tutulanda yerdən etiraz olmadı. Ər oğullar danıldılar, qədim şahlar şahzadələr od içində, qan içində döyüşdülər. Bizi şahdan şahzadədən irzikdirib döndərdilər. Bizi başqa gedər gəlməz o yollara göndərdilər. Oh,
birinden bircə bayatı, birinden bircə soyadı, birinden bircə söz qaldı, külün altında köz qaldı. Demədilər, gizlədilər hər dəfə hünərimizi, biz özgədən istədik öz yerimizi. Tək yerimi, baxtımızı, indi də torpağımızı. O gün dedim bir əskərə, qoruyun bir-birinizi. Təyyarələr görə bilər yerdə sizi, görə bilər, dönə bilməz amma geri. Belə dedi ordumuzun sıradakı bir əskəri. Yadımdadır Rusiyalı jurnalistin bir söhbəti. Heyif özü eşitmədi. O deyirdi, hələ belə igid insan görməmişəm insanları tanıyandan. Azərbaycan əskəri idi. Adı vəzir, özü əsir. Məğrur idi. Bu biri də, o biri də. Xilas edib gətirmişdi yaralı bir əsri də. Get dedilər ona. Çıx get, düşmənləri ermənilər. Əff eləyin dedim onda. Elədilər. Get dedilər ona yenə ermənilər. O gedirdi. Yanındakı kölgəsi ilə iki idilər. Nə qədər də güc olsaydı ayağında, o cür yeriyə bilməzdi Şekspirin qəhrəmanı o güllələr qabağında. Bir Yahudi jurnalisti tamam başqa bir söz dedi. Azərbaycan əskərinə fikir verin. Çatmaz ona heç ilahi qəhrəmanı Şekspirin. Cənab Ali Baş Komandan, sən dedin ki, dahi xalqdır Azərbaycan. Varaqladın varaq-varaq bu tarixi. Sən yaz daim, biz oxuyaq bu tarixi. Yerdə millətim qoruyur, Allahım göydə sən qoru, gözdən ya nəzərdən qoru. Böhtandır, şərdi düşmən, o böhtandan, şərdən qoru. Yerdən başqa yerimiz yox, bəşəri bəşərdən qoru. Şəhidləri bastırmırıq, biz əkirik, o bitəcək. Yerdən qisas göyərəcək, qayıdacaq, o gələcək. Yer üzündə hansı ana belə xeyir dua verir şəhid gedən balasına? Bəlkə bu son laylasıdır, belə donan bu göz yaşı. Ana bala harayıdır, ya bu hücum çağırışı. Başqadır qələbə uğur, milləti tanımaq olmur. İndi vətən, vətən boyda bir səngərdir. Millət 10 milyon əskərdir. Millət şəhid atasının, bir də şəhid övladının əlindədir. Qələbəmiz Kəlbəcərə gedən yolun, eşitmişəm əvvəlindədir. Dəyişibdir böyüyümüz, uşağımız. Topların ağzından çıxır Qarabağ intibahımız. Asta yeri, ziyarətə gələn gəlin. Yer altdakı ona məlum bir heykəlin oyaq ruhu yer üstündən nigarandır. Harda şəhid qəbri gördün? Ora,
fəxri xiyabandır. Cənab Ali Başkomandan, qarşındakı bayaq dedim ara vuran intriqan, o da rəzil, o da düşman. Danışırdı bir görüşdə tanış əsgər. Qovlamış qəzlafları, getmişdilər. Yenə mərmi yağdırdılar, sürdülər, taladılar, dağıtdılar. Yer tapmadıq sancmağa bayrağımızı. Əyildim, öpdüm, ağladım yaralı torpağımızı. Mən sevindim, gururlandım çəkiləndə sənin adın. Rus deyirim GİMO məktəbi, Moskva paytaxt təhsili, öz biliyi, bir sərkərdə aliliyi. Müəlliməm, alqışladım müəllimin ürəyini. Məndən sonra başqasına danışırdı o ürəyini. Ulu Öndər məktəbidir. Bunu bugün biz deyirik. Elə burada düz deyirik. Qızıl Aslan Atabəyin varisidir. Hələ yolun yarısıdır. Dünya özü biraz səbir, biraz möhlət dünyasıdır. Əsab-ı kəf möcüzəsi, bir eşq içib, ülfət içib, ilahi bir qüvvət içib, bu da bir tanrı töhfəsi. Burada ana laylasına yatan uşaq, sonra ata çağırışına uyanıbdır. Səndən qabaq, məndən qabaq. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Tilsim qırdı, düyün açdı, sirli düyün. Ona bir eş deyim, nə sənin bir yol gördüyün. O sərkərdə, o qəhrəman, şahidmi, biz tarix, zaman. Oğul deyib, yollar izləri öptü onun ayağını. O da öptü, ana deyib, Qarabağda, Azərbaycan torpağını.